Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 10 may 2026-cı il. Buyurun, baxın əzizləyicilər, maşallah olsun. Gördüyünüz bu iki baş yanı balalı mallar satılır. Tək-tək də satılır, kom da satılır. Biri erkək balalıdır, digəri isə dişi balalıdır. Mal sahibi deyir, biri ikinci qarnadır. Yəni süd dişləri də ağzındadır. Buyurun, baxın əzizləyicilər. Gördüyünüz bu malların kom qiyməti mal sahibi 5000 manata deyir. Real alıcı olsa tək aşağı yeri var. Kim istəsə əlaqə saxlasın. Təzə qrup açmışam, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu iki baş mallar mal sahibi deyir 10-12 gündür təxmin doğublar. Gün ərzində səhər axşam kevniyə 8-10 litr arası təxmini süd verirlər. Gün ərzində səhər axşam kevniyə mal sahibi deyir. Yəni kim qapısını damazlığa mal istəyirsə, əsl damazlıqdır. Buyursun, zəng vursun. Buyurun, baxın izləyicilər. Gördüyünüz bu malları bütün rayonlara, bölgələrə çatdırılma var. Mal sahibi deyir, tək-tək də satılır, komda satılır. Kom qiymətin, ümumi qiymətin mal sahibi 5000 manata deyir. Real alıcı olsa tək aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırma var.